Bir insanı sən təqsirsiz həbs etmişsən, onu həbsə məhkum etmişsən, eyni zamanda onun həyatı ilə də oynayırsan. Bu əlbəttə yol verilməzdi, dövlət adına yaraşmayan, utanç gətirən bir davranışdır. Ev dustaqlığı, səhhətinlə bağlı olan problemləri diqqətə alaraq biz ev dustaqlığı vermişdik. Özdən məhkəmədə qeyd edədi ki, bu mənim azadlığıma üçün deyil, daha çox mənim həyatım üçün vacibdir. Təcrübə yoxsa məruz qalmalıdır və bundan əvvəl də biz Ədliyyə Nazirliyinə və eyni zamanda Penitensiyer Xidmətə müraciət etmişik. Onun təcili müayinəyə məruz qalması, müalicəyə məruz qalmasından bağlı hər hansı bir addım yoxdur. Dəfələrcə Ədliyyə Nazirliyinin qaynar xəttinə də zəng eləyirik. Qaynar xəttdə effektsizlik işləmir demək olar. Kommutator yönləndirir və kəsilmə olur zənglərdə. Dəfələrcə yoxlamışıq 2 gün ərzində. Alınmır və son çarə məhkəməyə qalmışdı. Məhkəmədə təmin eləmədi. Həkim rəyi var və orada təcili olaraq onun müalicəyə, tibbi müdaxiləyə ehtiyac duyduğu qeyd olunub və onu rəhmən yenə məhkəmələrə nəzərə almır. Qudadın mövqeyi, yəni, odur ki, yəni, həbsdə qalmalıdır. Əslində qeyd edir ki, təqsirləndirilən şəxslərin çoxluğu, işin kompleksliyi nəzərə alaraq həbsdə saxlansın. Və məhkəmələr də çox təəssüf olsun ki, humanitar məsələni qeyd almırlar və bu hüquqi məsələdən daha çox humanitar məsələdir. Və özündən də dünən görüşəndə qeyd etdi ki, artıq dedi, başımı yastığı qoyanda belə şiş əməli başlısı olunur, boğazında olan, qalxana bənzər vəzinin ətrafında olan şiş və boğulmalara səbəb olur. Və artıq neçə günə müraciət etmişik, tip ən azından onun Ədliyyə Nazirliyinin mərkəzi hospitalına köçürülməsindən bağlı hər hansı bir addım atılmış. Saxlandığı günlərin heç bir ifadə verməyib, çünki saxlanmasın hüquqi deyil, onu daha çox jurnalist fəaliyyəti ilə bağlı, daha çox media fəaliyyəti ilə bağlı olduğunu əsasdır. Və onun həbsində də heç bir dəlil, sübut olmadan qondarma ittihamla evə atılmış hansısa pul vəsaiti ilə bağlı saxlanılıbdır. Ələsgər bəyin hüququ müdafiəsi ilə bağlı əslində bizim elə bir narahatlığımız yoxdur. Bu ölkənin tanınmış, kifayət qədər peşəkar hüquqşünaslarındandır. O, təkcə ictimai-siyasi istiqamətdəki mövqeyi çıxışları ilə deyil, eyni zamanda akademik fəaliyyəti ilə də məşğul olubdur. Həm Bakı Dövlət Universitetində hüquq dərsi verib, həm də ADA Universitetində cinayət hüququ üzrə bu proseslərdə dərs keçibdir, müəllim kimi. Eyni zamanda o dəfələrlə Avropa Şurasının və ATƏT-in layihələrində ombudsman aparatı üçün, vəkillər üçün, məhkəmə hakimləri üçün ayrı-ayrı sahələr üzrə insan hüquqları ilə bağlı kurslar keçibdir. Yəni, Ələsgər bəyin hüquq müdafiəyə ehtiyacı yoxdur faktik olaraq. Amma onun səhhətində elə ciddi bir problem var ki, xüsusilə də bu problem həbsindən cəmi bir saat öncə aşkara çıxarılmış bir problemdir və bu onun həyatı üçün böyük risklər yaradır. Onun həyatı üçün çox ciddi bir problem var. Mən özüm də onunla telefonla danışan zaman mənə bildirdi ki, əgər bu müalicə kursu başlanılmasa, sonra gec ola bilər. Onun həyatını bu və ya digər şəkildə etkiləyə bilər. Ona görə də biz ümid edirdik ki, Azərbaycan məhkəmələri, Azərbaycan istintaq orqanları, eyni zamanda onların arxasında dayanan Azərbaycan hakimiyyət orqanları ədalətli deyil, heç olmasa mərhəmətli qərar qəbul edir. Biz açıq ədalət gözləmirik, çünki ədalət gözlənməsi üçün cəmiyyətdə başqa meyarlar lazımdır. Amma heç olmasa bir insanda ədalət hissindən yanaşır.
mərhəmət hissi olar. Bir insanı sən təqsirsiz həbs etmişsən, onu həbsə məhkum etmişsən, eyni zamanda onun həyatı ilə də oynayırsan. Bu əlbəttə yol verilməzdir, dövlət adına yaraşmayan, utanc gətirən bir davranışdır.